Salam. Mən biologiya kafedrasının dosenti Sərdarova Aygün sahib qızı. Biologiya kafedrasında tədris olunan fən üzrə yəni mühazirəni diqqətinizə çatdırıram. Mühazirənin mövzusu Azərbaycan florasında dərman bitkilərinin ehtiyatı, xammal bazası və introduksiyası. Ədəbiyyat. Elşad Qurbanov dərman bitkiləri, Kərimov farmakognoziya, İbadullayeva dərman bitkiləri və müəyyən internet resurslarından istifadə olunmuşdur. Yəni plan dərman bitki orqanizmin fiziki halına görə xarakteristikası, mineral maddələr, metabolitlər, artıq farmakognostik analizi dərman bitkilərinin, sonra makroskopik, mikroskopik, fitokimyəvi analizlər, dərman bitkilərinin ehtiyatı, dərman bitkilərinin qurudulma üsulları, dərman bitkilərinin bazasının formalaşması. Ümumi dərman bitkisi, yəni latınca Plantaea medicinalis, yəni bu beynəlxalq artıq standartlaşma adlandırılmasıdır. Yəni dərman bitkisi dedikdə, yəni nisbi yanaşma sadəcə olaraq çünki məlumdur ki, bütün bitkilərin hər bir bitkinin tərkibində müəyyən təsir edici bioaktiv maddələr toplanmışdır. Sadəcə olaraq bunlardan dərman bitkiləri yəni təsnifləşdirilir kimyəvi təsnifatına görə. Yəni hansı bioaktiv maddə daha çox lokalizasiya olunursa, yəni bu baxımdan təsnifləşmə prosesi yəni ümumi götürəndə bu prinsip əsasında tənzimlənir. Məsələn, indi ümumi götürəndə farmakoloji təsnifat var, əmtəkçilik təsnifatı, kimyəvi təsnifat var. Sadəcə olaraq hal-hazırda daha yəni uyğun, dolğun nəticə verən kimyəvi təsnifatdır ki, buna əsasən də məsələn bitkilər tərkibində hansısa bioaktiv maddələrə görə xarakterizə olunur, adlandırılır. Tərkibində alkaloidlər olan dərman bitkiləri, tərkibində glikozidlər olan dərman bitkiləri, tərkibində flavonoidlər olan, məsələn, aşı maddələrlə zəngin bitkilər bu qaydada təsnifləşdirilir. Ona görə də yəni ümumi yanaşma dərman bitkiləri artıq yəni bizim istifadə olunan məsələn xammal kimi xammal istifadəsi dərman bitkilərinin yəni ayrı-ayrı hissələrindən istifadə olunur. Məsələn fruktusdur, meyvə, foliumdur, yarpaq artıq xammalın standart paketlənməsində və yaxud da ki istifadəsində elmi təbabətdə artıq adlandırılmasıdır. Yəni çiçək istifadə olunur. Məsələn flos, stigmata qarğıdalı saçağının xammal kimi adlandırılmasıdır. Herba artıq bitkinin otu, yəni yer üstü hissəsi, yer üstü hissə zirvəyə qədər olan bir yəni nəzərdə tutulur. Artıq rizomata köküm softu, radix kökdü. Yəni kapita qutucuq artıq yəni bilirik ki, müəyyən alkaloidli maddələr, məsələn, yuxu xaşxaşı burada qutucuqda olan yəni alkaloid, yəni istifadə olunur. Hə, opium. Buna görə də yəni bunlarda da xammal kimi adlandırılma. Yəni bu baxımdan ümumi bitkinin fiziki halına görə, bitki fiziki halına görə iki hissədən ibarətdir. Məsələn, su və quru hissədən. Su hissə əsasən bitkidə 70-90% yəni ümumiyyətlə həcmində olur ki, bitkinin biokütləsində. Yəni qalan hissə isə quru. Quru özü də, yəni iki hissədən ibarətdir. Mineral, yəni və ya qeyri-üzvi maddələr və yaxud da üzvi maddələr. Mineral maddələr də makro, mikro elementlərdən ibarətdir. Yəni burada kalium, kalsium, maqneziyum, artıq məsələn kükürd, mikro elementlər, makro elementlər, yəni ferrium, artıq sink. Yəni bunlar daha çox məsələn bitkidə rast gəlinən götürəndə minerallar, yəni hansı ki qeyd etdiyimiz qeyri üzvi maddələr, mineral kaliumdur, kalsiumdur, maqneziumdur, ferriumdur, artıq sinkdir, hidrogen, oksigen, bunlar daha çox rast gəlinir yəni bitkilərdə. Daha az rast gəlinən, məsələn, alüminiumdur, molibdendir, vanadiumdur, artıq məsələn bunlar bitkilərdə nisbətən az rast gəlinən minerallardır.
Biz qeyd etdiyimiz hansı ki qeyri üzü və yaxud da mineralları idi. Bu üzü maddələr isə artıq birinci və ikinci metabolitlərdir. Birinci, ikinci metabolitlər bitki yəni ilk metabolitlər, ilk sintez olunan maddələrdir ki, məsələn fermentlərdir, vitaminlərdir, sulu karbonlardır, artıq zülallar. Bunlar bitki tərəfindən ilk sintez olunanlar. Artıq ikinci metabolitlər isə ümumi götürəndə alkaloidlər, glikozidlər, yəni flavonoidlər, saponinlər, efir yağları, artıq bunlar və s. bunlar bitki tərəfindən ikinci metabolitlərdir və ikinci sintez olunan. Ümumiyyətlə, bu qeyd etdiyimiz hansı ki üzvü maddələr var, ilkin metabolitlər, ikinci metabolitlər, bunlar farmakognostik analizlər, farmakoloji, farmakognostik analizlər yəni sayəsində ümumiyyətlə müəyyənləşdirilir. Yəni hal-hazırda farmakognostik analiz özü də klassik olaraq əmtəcili üsulu ilə yanaşmalarla müəyyən olunurdu. Amma hal-hazırda yəni daha çox makroskopik, mikroskopik, fitokimyəvi üsullar var ki, bunlardan geniş istifadə olunur. Həm üzvü maddələrin ümumiyyətlə müəyyənləşdirilməsi üçün bitkilərdə, dərman bitkilərində. Yəni bizdə Aqrar Universitetin biologiya kafedrasında da yəni bu imkanlar var. Yəni müasir avadanlıqlar, mikroskopiya. Yəni bu mikroskoplar vasitəsilə biz yəni kafedrada olan tədqiqatçılarda dərman bitkilərində olan həmin məsələn istər makroskopik, organoleptik məsələn xüsusiyyətlərini, yəni onlarda herbari hazırlamaqla onların biometrik ölçülərini götürürük. Yəni müəyyən lakin metodikasına əsasən müəyyən biometrik ölçülər və yaxud da ki mikroskopik, yəni tədqiqatlar aparmaq, yəni artıq bizim biologiya kafedrasında bu tətbiq olunur. Yəni makroskopik üsul sadəcə olaraq məsələn bitkinin ümumi nümunənin standart marfa vizual yəni görünüşü, yəni ümumiyyətlə bio ölçüsü nəzərdə tutulur. Yəni artıq burada organoleptik üsuldan da istifadə olunur ki, bu da yəni hansı üsul və ya məsələn rəngdir, bitkinin rəngi, iyi, dadı, artıq yəni bunlar müəyyən olunur ki, burada da məsələn dad dequstasiya yoluyla, dequstator artıq onu udmamaq şərti ilə dequstasiya və yaxud da 10%-lı dəmləməsi şəklində artıq onun dadı ilə yəni tam təmasda olur və müəyyənləşdirir. Rəng açıq havada müəyyən olunur. Bitkinin xam malın malı də yəni rəngi. Bu açıq havada müəyyən olunan rəngdə, yəni ola bilər ki, məsələn, ümumi morfoloji, ola bilər ki, məsələn, müəyyən kəsimlərdə, gövdə, kök kəsimlərində, məsələn, gövdənin anatomik quruluşu, toxuma səviyyəsində, yəni rəngi müəyyən olunur ki, sadəcə olaraq bu zaman kəsim götürülür və kəsikdən onun açıq havada rəngi, kökünmü, gövdənmü, daxili rəngi artıq yəni toxuma səviyyəsində müəyyənləşdirilir. Yəni məsələn iyi də ki, o artıq klassik metodla istifadə olunur. Burada yəni hər bir tədqiqatçı öz tərəfindən iki barmaq arasında yəni sıxmaqla xammalı və yaxud da ki, əvvəlkidən istə vasitəsilə əziməklə və yaxud da ki, məsələn, qaynar su ilə təmas etməklə onun iyi məsələn də artıq özündən müəyyən iyi kənarlaşdırır isti su ilə təmasda və bunun vasitəsilə o artıq onu müəyyənləşdirmək olur. Bu organoleptik artıq müəyyən makroskopik qeyd etdiyimiz kimi orada da məsələn görünür. Artıq istər herbari üzərində, istər natif şəkildə xammal artıq floradan toplanılır və burada biometrik ölçülər götürür. Mikroskopikdə yəni biz artıq diaqnostik müəyyən diaqnostik xüsusiyyətlər var ki, artıq farmakognoziyada yəni indi hal-hazırda tətbiq olunur ki, mikroskopik nə? Onların tərkibində olan müəyyən məsələn lokalizasiyalar, orada məsələn sxizogen, lizigen mənşəli, xarakterli artıq ifrazat yerlikləri var ki, yəni bunların mikroskopik analizlərlə
yani müəyyənləşdirilir. Onların ümumiyyətlə lokalizasiya olunmuş maddənin vəsfi və miqdarı isə fitokimyəvi analizdə müəyyənləşdirilir. Mikroskopi ancaq toxuma səviyyəsində onların daxili strukturunu müəyyənləşdirməkdən ibarətdir ki, burada da müəyyən reaktivlər istifadə olunur, identif reaktivlər, işıqlandırıcı və yaxud da ki, fitokimyəvi, biokimyəvi reaksiyaların aparılması üçün boyacı reaktivlərdən istifadə olunur. Yəni, artıq biz bu, məsələn, qeyd etdiyim tədqiqatları yəni, biologiya kafedrasında yəni, asanlıqla yerinə yetirə bilirik. Artıq yəni, kəsimlər götürülür və gördüyünüz kimi preparatlar hazırlanır və hazırlanmış preparatlarda olan bitkinin toxumasında gördüyünüz həmin lizigen, sxizogen xarakterli yerliklər müəyyənləşdirilir. Hal-hazırda çox aktual məsələdir ki, artıq dərman bitkilərinin ekoloji anatomiyası öyrənilir ki, ekoloji anatomiyası birbaşa onun daxilində dərman bitkilərinin, bioaktiv maddələrin taksasiyasında mühüm rol oynayır ki, yəni artıq o yerliyin həcmi, ölçüsü, sayı ilə artıq onlarda təsir edici maddələrin toplanması, miqdarı, vəsfi təyin etmək mümkündür. Burada yəni yenə biz qeyd etdiyimiz həm farmakognostik, həm mikroskopik artıq yəni analizlər sayəsində, yəni bu mikroskopik metod bir fitokimyəvi. Fitokimyəvi metod artıq məsələn bunlarda bu analizlərdə daha geniş istifadə olunan üsul fitokimyəvi üsullarda artıq xromatografiya üsuludur ki, daha effektli qaz mayı yəni artıq xromatografiyası hal-hazırda daha yəni geniş istifadə olunur. Məsələn, orada yüksək maye xromatografiya üsulu artıq hal-hazırda daha geniş tətbiq olunur. Optik üsullardan isə fitokimyada, məsələn, ümumi götürəndə fitometrik üsullardır, fotokolorometrik üsullardır. Artıq yəni bu üsullar fitokimyəvi optik üsullarda istifadə olunur ki, artıq hal-hazırda, yəni aktiv aktual olan, yəni fitokimyəvi tədqiqatdır. Bəzi üzv maddələr, məsələn, alkaloidlər, ümumi götürəndə məsələn tan alkaloidlərdir, glikozidlərdir, artıq terpenoidlərdir ki, bitkilərin tərkibində müəyyən etmək üçün poliarimetriya üsulundan, fitokimyəvi üsulun poliarimetriya artıq metodundan istifadə olunur ki, onların tərkibində bəzi üzv maddələr ayırt etmək üçün. Fiziki kimyəvi üsullardan əlavə bitkinin daxilində olan hansı ki bioaktiv maddənin xarakterindən asılı olaraq lazım olduqda bioloji metodlarda tətbiq olunur ki, bu bioloji artıq ümumi götürəndə üsullar məsələn əsasən bitkinin tərkibində olan kardiotonik glikozidlər var ki, ürək glikozidləri deyirik biz bunlara. Bunlar ancaq bioloji metodlarla bitkinin tərkibindən çıxarılır, yəni artıq müəyyən olunur. Məsələn, Convallaria majoris, yəni may inci çiçəyidir, xoruz gülüdür. Yəni bunların artıq tərkibində və s. bunların tərkibində ürək glikozidi var və bunlar ancaq ümumi götürəndə, məsələn, bioloji üsullarla onların tərkibindən çıxarmaq, yəni müəyyən etmək olur. Yəni burada hansı ki qeyd etdiyimiz su buxarı, yəni fitokimyəvi üsulda, fiziki fitokimyəvi üsulda hansı biz kimyəvi fiziki üsulla onların vəsfi və miqdarı öyrənilir qeyd etdik. Yəni burada bir fiziki üsulda, yəni orada su buxarı vasitəsilə artıq qovma və yaxud da fraksiyalarla onların tərkibindən kənarlaşdırmaq və müəyyən etmək olur. Yəni ümumi bu farmakognostik analizlərlə bitkinin tərkibi müəyyənləşdirilir, farmakoloji, farmakognostik. Yəni respublikamız ərazisində bilirik ki, zəngin flora, fauna yəni artıq elementləri. İndi biz flora, məsələn, bitkilik qeyd etdikdə 4600-ə yaxın, biraz yəni ki, ümumi götürəndə bitki növü var ki, bu bitki növündə 1547-si dərman bitkisi kimi yəni istifadə olunur. Bunlardan da ümumi götürəndə hal-hazırda hardasa 1160-1170 növ
xalq təbabətində istifadə olunur. Yəni, ümumi götürəndə bu, həmin qeyd etdiyimiz bitkilər 178 fəsli 740 cinsdə cəmləşmişdi. Yəni, ümumi dərman bitkiləri. 421 növ var ki, bunlar ta qədimdən Azərbaycanda orta əsrlərdən dərman məqsədi ilə xalq təbabətində istifadə olunub. Respublikamız ərazisində olan dərman bitkiləri. Yəni, məsələn, bal verən 600 növ var ki, bunlar bal verən bitkilərdir. Artıq, yəni, ümumi 500, hardasa 50-600-ə yaxın növ var ki, bunlar farmakoloji, yəni, ümumi analizlərə məruz qalmışdır. Sadəcə olaraq müəyyən kliniki tədqiqatlar aparılmalıdır ki, ofisional olaraq bunlar yəni, istifadə olunsun. Yəni, bu 200 harda ümumi tam təsdiq olunmuş ofisional, yəni ümumi götürəndə məlumatlara əsasən, tətbiqi məlumatlara əsasən 200 növ ofisional olaraq reyestirdən keçmiş dövlət, yəni farmakoloji komitəsində təsdiq olunmuş növlərdir ki, Respublikamız ərazisində olan dərman bitkilərinin yəni say tərkibi içərisində. Yəni burada ofisional dedikdə artıq yenə qeyd elədik, Dövlət Farmakoloji Komitəsi tərəfindən təsdiqlənən əczaçılıq reyestrindən keçmiş həkimlər tərəfindən reseptinə, yəni müalicə göstərişinə, yəni icazə verilən bitki qruplarıdır ki, bunlar ofisional bitkilərdir. Ofisional özü aptek deməkdir. Yəni bu baxımdan bunlar artıq təsdiq olunmuş və elmi təbabətdə istifadə olunan bitkilərdir. Xalq təbabətində istifadə olunanlar digər hansı ki növlər var ki, onlar xalq təbabətində istifadə olunur sadəcə olaraq. Yəni ümumiyyətlə yəni öyrənilmə dərəcəsinə və praktik yəni praktik əhəmiyyətinə görə yəni bu bitkilər, dərman bitkiləri 3 qrupa bölünür. Bunlar effektli, perspektivli və potensiallı qrupdur. Effektli qrup biz qeyd etdiyimiz ofisional qruplardır. Yəni ofisional qruplar artıq effektli qrup, yəni ki, də yəni ümumiyyətlə onun tərkib hissəsidir. Bir də burada var məsələn perspektivli qruplar var ki, məsələn perspektivli qruplar həmin qeyd etdiyimiz ofisional məsələn qruplardan öyrənilmiş hal-hazırda respublikamız ərazisində yəni müəyyən sertifikatlar alınır, yəni onların tərkibində olan yəni təsir edici maddələr yəni hal-hazırda karotinoidlər, hansı ki müəyyən qruplar var ki, efir yağları, alkaloidlər, yəni onlar tədqiqatçılar tərəfindən öyrənilir və müəyyən farmakopiyalarda, yəni ki standartlar, yəni ki müasir standartlara uyğun cavab verən müəyyən elmi məqalələrdə öz əksini tapmışdır. Burada qeyd etdiyimiz həmin perspektivli, onlar müəyyən, yəni tərkibindən müəyyən bioloji aktiv təsir edici maddələr, yəni olduğu tədqiqi olaraq sübut olunmuşdur. Sadəcə olaraq onlarda müəyyən texnologiyalar var ki, istehsal texnologiyası artıq bu tam təşkil olunmadığına görə hal-hazırda onlar məsələn perspektivlidir, amma sadəcə olaraq onlar öyrənilərək effektli sırasına aid olmaq üçün namizəd növlərdir ki, potensiallı da müəyyən yenə farmakoloji tədqiqatlara məruz qalma, kliniki olaraq onlar təcrübədən keçirilməmişdir. Yəni, onların tərkibində olan bir aktiv maddə, hansı ki, qeyd etdiyim farmakognostik olaraq analizə tam yəni yönəldilməmişdir. Ona görə də onların da tərkibində olan bir aktiv maddənin vəsfi miqdarı müəyyən olunmadığına görə potensiallı növ kimi, potensiallı və perspektivli növ yalnız xalq təbabətində istifadə olunanlardır ki, yəni onlar da nisbətən müəyyən tədqiqatlara ehtiyacı var ki, yəni yarı tədqiqatlar olunur, yarı da ehtiyac var ki, artıq onlar da tam ofisional olsun və reyestrə düşərək dövlət komitəsi tərəfindən, əczaçılıq komitəsi tərəfindən yəni təsdiq olunub, həkimlərin reseptinin artıq təyinatına icazə verilsin. Burada, məsələn, Respublikamız ərazisində qeyd etdiyimiz həmin 1600-ə yaxın bitki növü var ki, onların məsələn, içərisində daha çox efir yağlı bitkilər üstünlük təşkil edir, alkaloidli bitkilər üstünlük təşkil edir. Flavonoidli bitkilər, yəni say tərkibinə görə, yəni daha çox yəni üstünlük təşkil edən, yəni kimyəvi təsnifləşdirilməsinə görə bitki nümayəndələridir ki,
Ümumiyyətlə, dünya ticarətində bitkilərin məsələn, dünyada ticari məsələlərinə nəzər yetirsək, qeyd etmək olar ki, 35%-ını dərman bitkiləri təşkil edir. Yəni 35-37%-ını dərman bitkiləri təşkil edir ki, bizim respublikamız ərazisində də yəni kifayət qədər bunların yəni ehtiyatı var. Yəni bu artıq məsələn qeyd etdiyimiz bitkilərdən 200 gilə meyvə məsələn bitki növləri var ki, bunlar artıq farmakoloji analizlər aparılır. Yəni artıq bunlar növbəti kliniki təcrübələrə cəlb olunur. Hal-hazırda yəni onlar aktual məsələlərdir. 100 növ həmin qeyd olunan say ki 1600-ə yaxın dərman bitkisi var respublikamızda. Onlardan 100 növü həmçinin də tərkibində boyaq maddəsi olan həmin ki təbii rənglərdir ki, onlar artıq orqanizmdə müəyyən fəsadlar yaratmır. Onlar özü də həm boyaq, həm dərman bitkisi artıq yəni təsnifatına aiddir. Və bunlar əsasən bu rənglər onların tərkibində olan flavonlardır ki, flavonoidlər də artıq üzvi birləşmələrdir, təbii və orqanizm üçün çox əhəmiyyətlidir ki, öd qovucudur. Məsələn, bunlar müəyyən ifrazat qovucu xassələrə malikdir ki, həm boyaq, həm dərman kimi istifadə olunur. Yəni həmin qeyd etdiyimiz bu bitkilərin ehtiyatı da respublikamız ərazisində kifayət qədərdir. Yəni respublikamız bilirik ki, zəngin florası, artıq yəni ki rəngarəng resursları var ki, flora elementləri var ki, bunda yəni artıq şərait yaradır ki, bizdə dərman bitkilərinin bolluğuna. Və bunu ehtiyatşünaslığı, yəni sərvətşünaslıq, dərman bitkilərinin sərvətşünaslığı deyilən bir sahə var ki, bu predmetlə məşğul olur. Artıq onların prinsipi, yəni öyrənmə yanaşma prinsipi bundan ibarətdir ki, onlar bütün regionlar üzrə dərman bitkilərinin ehtiyatını öyrənirlər. Biz bilirik ki, məsələn, ümumi götürəndə areal tiplərinə görə adventiv olsun, boreal, meşə, artıq bizdə yəni müəyyən areal tipləri var ki, artıq bunların da fitosenoloji olaraq tədqiqinə ehtiyac var. Məsələn, endem növlərimiz, relik növlərimiz var ki, bunlar yəni ümumiyyətlə dərman bitkilərinin ehtiyatı xarakterik və konkret ərazilərdə öyrənilir. Xarakterik ərazi nədən ibarətdir? Məsələn, endemik bitki yalnız xarakterikdir. O öz ərazisinə xarakterik olaraq yayılır. Ona görə də yalnız endem bitkini, yəni bizim özümüzün də yəni bu şəraitdə, yəni müharibə şəraitində mənəvi simvolumuz olan daimi həm klassik, həm indi hal-hazırda elə xarı bülbül, səhləb kimlər fəsiləsi, orxidatsiya, yəni misal çəkmək olar ki, bunlar xarakterikdir. Onların da məsələn dərman əhəmiyyətli bitkidir və onların ehtiyatı ancaq xarakterik ərazilərdə öyrənilir ki, ehtiyatı yəni bunların artıq nə qədərdir. Yalnız müəyyən yəni onu misal kimi qeyd elədik. Yəni endem növlərimiz bizim məsələn çoxdur. Bunlar da endemik ərazilərdə öyrənilir. Xarakterik yəni artıq olan bu öyrənilmədir. Sərvətşünaslıq tərəfindən endemik isə artıq yəni İndi məsələn növləri biz qeyd etdik, xarakterik öyrən. Konkret ərazilər nədən ibarətdir? Yəni hər hansı bir növ, cins və yaxud da ki ümumi götürəndə də taksonomik vahidlərdir ki, sadədən mürəkkəbə doğru müəyyən bir növdə öyrənilə bilər populyasiyada, fitosenozda və yaxud da ki hansısa bir məsələn cinsdə öyrənilə bilər. Artıq onlar məsələn konkret ərazilərdə öyrənilir. Konkret ərazilər seçilir. Ümumiyyətlə elə dərman bitkiləri məsələn çoxdur, var ki, bunlar kosmopolitdir. Misal da çəkə bilərik ki, məsələn, çikoriumdur, ümumi götürəndə çikorium intubusdur. Məsələn, kasnı, adi hamıya məlum olan urtika dioikadır, gicitgən iki evli. Bunlar kosmopolit növlərdir, həmçinin dərman əhəmiyyətli növlərdir. Yəni boyma dərən Axelia millifoliumdur. Bunlar artıq məsələn kosmopolit və Capsella bursa pastoristi, quşəbbəyi adi. Yəni bunlar misal kimi dedim. Yəni onlarla yüzlərlə belə növlər var ki, bunlar konkret ərazilərdə öyrənilir. Ərazi seçilir və həmin ərazidə onların yəni ehtiyatı, həmin dərman bitkilərinin ehtiyatı öyrənilir.
Artıq bunlar da tədqiqatçılar tərəfindən qeyd etdiyimiz kimi bu ehtiyatşünaslığı, sərvətşünaslıq sahəsinin tədqiqatçıları dərman bitkilərinin sərvətşünaslığı artıq tədqiq edir. Bir onların məsələn müəyyən vəzifələri var ki, qeyd etdiyimiz konkret xarakteri. İki digər məsələn onlarda vəzifə var ki, hansı ki tədarük olunanda dərman bitkilərinin artıq tədarükü, yəni müəyyən prinsiplər əsasında aparılmalıdır. Yəni burada onlar özünü bioloji, məsələn, bərpa prosesləri nəzərə alınmalıdır, tədarük zamanı. Sadəcə olaraq onlar istismar olunanda növbəlilik, yəni prinsipi, məsələn, bitki çox illik, bir illik, 2 illik artıq, yəni bax belə bir məsələn, məsələlərə fikir verilməlidir ki, artıq bu prinsip əsasında aparılmalıdır. Yəni onlar istismar edildikdə onların yenidən bərpası mümkün olsun. Bu məsələ ilə də yenə qeyd etdiyimiz kimi dərman bitkilərinin sərvətşünaslığı, bir də sərvətşünaslarla bərabər tədqiqi olaraq farmakognoziya üzrə, yəni mütəxəssislər, əczaçılar, yəni həmin fitosenozda qeyd olunan, ehtiyatı tapılan dərman bitkilərinin tərkibində olan bioloji aktiv maddələrə görə kimyəvi taksasiyasına aparırlar və bu zaman məsələn, həmin arealda üstün fitosenozu, üstün ümumiyyətlə olan bitkiləri müəyyənləşdirirlər. Hal-hazırda da bu qeyd etdiyimiz kimi aktual bir məsələdir ki, eks və in situ şəraitdə dərman bitkilərinin artıq yəni tədqiqidir. Bu baxımdan, yəni məsələn, onlar həmin ərazidə, yabanı florada olan dərman bitkilərini həmin ərazidə öyrənir, tədqiq edir ehtiyatını artıq areal üzrə, areal məhdudiyyətini biocoğrafi olaraq artıq tədqiq edirlər. İndi biz bilirik ki, məsələn, onlarda fitokimyəvi, biocoğrafi, diaqnostik artıq məsələn müəyyən bir metodlar var ki, müəyyən edildi. Artıq bunlar indi bizim növbəti bölməmizdir, introduksiyası. Artıq həmin introduksiya məsələlərində bunlar nəzərdə saxlanılır ki, eks in situ şəraitdə onların kimyəvi taksasiyası. Çünki orada introduksiya prosesində artıq orada biosintezinə, bioaktiv maddələri nəzarət etmək olur. Onların taksa vəsfinə, miqdarına nəzarət etmək olur. Bu baxımdan bu ehtiyatşünaslarla bərabər əczaçılar farmakognoziya üzrə artıq farmakognostik təhlillər aparırlar, qeyd etdiyimiz kimi, və üstün populyasiyaları müəyyən edirlər. Burada məsələn yenə qeyd etdiyimiz kimi ehtiyatşünaslığın özünün müəyyən bir vəzifələri var ki, onlar məsələn həmin bitkiləri yenə həyati formasına görə, coğrafi mövqeyinə görə, artıq təkamülünə görə, yəni qeyd olunan bu xüsusiyyətlərinə görə də tədqiq edirlər ki, yəni burada ehtiyatı bol olan, indi bizim qeyd etdiyimiz kimi mezofit ekoloji qruplarına görə mezofit, kserofit, hidrofil, higrofil, artıq məsələn mezokserofit, kseromezofit artıq növlərimiz var ki, bunlar ekoloji qruplaşmalardır. Bunları da bu xüsusiyyətlərinə görə, məsələn su mühitində artıq həmin su bitkilərinin ehtiyatı, higrofil mühitdə artıq yəni su bataqlıq mühitində olan bitkilərin ehtiyatı, çəmən bitkilər, kserofit, artıq alp, subalp. Yəni ümumi dərman bitkiləri belə bir klassik yanaşma var ki, hal-hazırda da özünü doğruldur ki, müasir vaxtda da. Yəni nə qədər yüksəklik artıq olduqda bitkilərdə kimyəvi lokalizasiya, taksasiyası bioaktiv maddələrin daha yüksək olur. Yəni ona görə də yəni onlara daha belə qiymətli yabanı florada. Yəni bu baxımdan da təhlil olunur və ehtiyatı da təhlil olunur. Burada məsələn bitkilərin respublikamız tutaq ki həmin xammal kimi onların da müəyyən hissələri istifadə olunur. Biz bayaq da qeyd elədik. Məsələn kökdü artıq bizim respublikamız ərazisində, yəni kökümsovu meyvəsi, məsələn herbadı, stigmatadı, kapita biz qeyd elədik. Yəni onları məsələn burada verilmişdi. Hansı bitkilərdə hansı hissə məsələn də istifadə olunur. Qurudulma prosesi həmin dərman bitkilərinin
qurudulması belə bir prosesdir ki, biz qeyd elədik, o dərman bitkisinin, ümumiyyətlə bitkinin 70-90 faizi sudur və qurudulduqdan sonra bu faiz artıq 7-15 faiz arasında nəmlik qalır bitkidə. Bəzi istisna olaraq bitkilərdə 20 faiz rütubət su qala bilər. Yəni bu artıq standart olaraq qəbul olunmuşdu. Yəni burada termodinamiki nöqteyi nəzərindən bitkilərin qurudulması, indi orada da müşahidə edirsiniz, müəyyən məsələn avadanlıqla artıq isti qurğularla təmasda onlardan suyun kənarlaşdırılmasıdır. Yəni bu termodinamiki ümumi götürəndə yəni bu qurudulma hal-hazırda geniş tətbiq olunur. Çünki kütləvi olaraq bitkilər, dərman bitkiləri becərilir və sadəcə olaraq burada nə əsasən hansı standartlara fikir verilir? İstər termodinamiki, istər günəş, məsələn hava, istər kölgə hava, yəni mühitində qurudulma. Məsələn, günəşli havada qurudulur ümumi götürəndə meyvələr, toxumlar və yaxud da kökümsov. Artıq bunlar belə mühitdə bu. Sadəcə olaraq müəyyən, məsələn, flos deyirik biz çiçək, xam mal kimi çiçək, folium deyirik yarpaq məsələn və yaxud da herba, bitkinin yer üstü hissəsi herba. Bu xam mal ancaq kölgəli havalarda qurudulmalıdır. Çünki orada birbaşa günəş yəni məsələn şüası ilə təmasda olanda onlarda rəng effekti yəni istənilən vəziyyətdə olmadığı üçün onlar kölgəli mühitlərdə qorunur. Birbaşa günəş altında da qeyd elədiyimiz bir də dərman bitkilərinin tərkibində hər hansı bioaktiv maddələr var ki, tutaq ki, ürək glikozidləri, bunlar günün ikinci yarısında məsələn də yəni artıq daha lokalizasiyası üstün olduğuna görə bunların qurudulma vaxtı da var ki, günün birinci yarısında və yaxud da ki, ikinci yarısında hansı ki qeyd etdik kölgəli havada və yaxud da ki günəşli. Yəni bu baxımdan indi bir də məsələn qeyd edək ki, bax talvarlarda bu gördüyünüz kimi həm klassik metoddur, xalq təbabətində istifadə olunur daimi. İndi elmi təbabətdə də hal-hazırda bunlara üstünlük verir ki, daha geniş bir məkanlarda artıq qurudulma prosesi həyata keçirilir. İndi ümumi tərkibində alkaloidlər olan, məsələn, glikozidlər olan, efir yağları olan, ümumi götürəndə askorbin turşusu olan bəzi bitki qrupları var ki, məsələn, tərkibində alkaloidlər olan, məsələn, 50 dərəcə Selsidə qurudulmağa məruz qalır. Onların da artıq, məsələn, faizləri var ki, glikozidlər, məsələn, 50-60 dərəcə Selsidə artıq bunlarda da faiz dərəcə var ki, həmin temperaturda. İndi məlum məsələdir ki, tərkibində efir yağı olan dərman bitkiləri, yəni ümumi götürüləndə müəyyən qalınlıqda hardasa 10-12 santimetr, yəni artıq onlarda uçuculuq qabiliyyəti olduğuna görə məlumdur ki, onlar nisbətən qalın, yəni sərilərək qurudulmağa, yəni cəlb olunur qurudulma prosesinə. Tərkibində askorbin olan dərman bitkiləri yüksək Selsidə artıq qurudulmağa məruz qalır. Yəni müəyyən ümumi götürəndə bitkilər var ki, bunlarda qeyd etdiyimiz kimi qurudulma dərəcələri müxtəlifdir. Sadəcə olaraq o da bitkinin özündən asılı olaraq, yəni xarakterindən asılı olaraq, yəni həyata keçirilən bir prosesdir. Herbariumun hazırlanması özü də, yəni bizim də Aqrar Universitetin biologiya kafedrasında bir herbari, məsələn fondu var, herbari artıq orada təsisatı var. Tələbələr yəni tərəfindən əczaçılıqda yəni artıq məsələn təhsil alan magistr, bakalavr tələbələr yəni ki artıq tərəfindən toplanılan müəyyən ekspedisiyalar qısa müddətli onlarla ekspedisiyalara fitosenozda ümumiyyətlə təbiətdə dərman bitkilərini müəyyənləşdirmək, toplamaq, onların qeyd etdiyimiz müəyyən makroskopik, mikroskopik analizlərə cəlb etmək üçün müəyyən nümunələr götürülür. Yəni həmin nümunələr herbari fondunda artıq saxlanılır. Onların həmin ərazidə də yeri gəlsə herbari hazırlanması həyata keçirilir və yaxud da ki, yəni kafedrada da artıq onların herbari hazırlanması həyata keçirilir ki, və onlar artıq qurudulduqdan sonra bir neçə dəfə onlarda
müəyyən su özünə hop duran kağızlarda, müəyyən setka, yəni ümumiyyətlə setkalarda onlar qurudulduqdan sonra artıq saxlanılır və qeyd etdiyimiz makroskopik analiz zamanı həmin morfoloji görünüşünə görə həmin bitkilərdə tədqiq edilir. Natif şəkildə də, qurudulmuş şəkildə də. Hə, yəni qurudulma prosesi indi müəyyən qurğular vasitəsilə də həyata keçirilir. Qeyd etdiyimiz həmin bu gördüyünüz kimi artıq yəni klassik üsullarla da indi bitkilərin məsələn dərman məqsədi ilə istifadə olunan biz qeyd etdiyimiz kimi məsələn müəyyən bitkilər var ki məsələn dazı otu biz qeyd edirik ki xammal kimi məsələn herba Hypericum perforatumdur Hypericum herba belə qeyd olunur otu xammal paketlənmə məsələn jenşin bitkisidir, kökümsovudur, kasnıdır, məsələn çiçəyi və yaxud da ki yer üstü hissəsi buna qeyd olunur. Məsələn çikorium, herba çikorium flos artıq yəni paketlənməsində standart olaraq qaydalar var ki artıq məsələn xammal adlandırılması. Məsələn solmaz çiçəyidir. Plikatum artıq burada da yenə çiçəyi səbəti istifadə olunur. Yəni bu bitkilər, yəni istifadə olunan xammal hissəsinə görə artıq paketlənir və həmin standartlarda qeyd olunur. Məsələn, Peganum harmala bitkisidir, üzərlik bitkisidir. Bu bitkinin də artıq toxumudur, meyvəsi. Ümumiyyətlə ən çox istifadə olunan yəni hissələrindən, indi onun tərkibində də bildiyimiz kimi alkaloid var. Məsələn, zirinç bitkisidir, berberis, artıq onun meyvəsindən fruktus deyirik, yarpağından folium istifadə olunur. Və bunlar paketləndikdə də artıq bu qaydada adlandırılır. Bəzi bitkilər var ki, artıq onlar məsələn qurudulmamış, yalnız yəni tər şəkildə, natif şəkildə qurudulmamış istifadə olunmalıdır. İndi bu da məlumdur, məsələn qara gilə bitkisidir, aloe əzvay bitkisidir, məsələn çiyələyin meyvəsidir, çiyələk bitkisinin. Bilirik ki, onun tərkibində orqanik turşular var. Yəni bu orqanik turşular qrupasına aid olan bitki kimi istifadə olunur və meyvəsi artıq bunun yəni yenə qeyd etdiyimiz bir də çay tikanı meyvəsi artıq onun yağı. Bunlar qurudulmadan istifadə olunan dərman xammallarıdır ki, artıq yəni bunlar bu qaydada çeşidlənir. İntroduksiya prosesi, yəni dərman bitkilərinin introduksiyası. Dərman bitkilərinin introduksiyası dedikdə, yəni bitkilərin eyni areal, yəni özlərinin yabanı dərman bitkilərinin yəni bitdikləri, yayıldıqları arealda və yaxud da ki, digər ərazilərdə köçürülür, məsələn, əkilir və yaxud da ki, özü bitdiyi arealda əkilməsi, becərilməsi, yəni bu introduksiya prosesidir. İntroduksiya özü çox bioloji mürəkkəb bir prosesdir ki, burada məsələn, naturalizasiyadır, prosesləri nəzərdə tutulur, aklimatizasiya prosesləri nəzərdə tutulur. Bunlar nədən ibarətdir? Məsələn, aklimatizasiya dərman bitkisinin öz arealından başqa digər area köçürülüb əkildiyi arealda, yəni həmin ərazidə bir yəni uyğunlaşması, uyğunlaşması prosesidir ki, bu artıq aklimatizasiya prosesidir introduksiyada. Yəni introdusentin özünün xarakterindən asılı olaraq yəni bu proseslər həyata keçirilir. Biri də var naturalizasiya. Bu nədən ibarətdir? Bu artıq yəni bir nisbətən üstün bir prosesdir. Yəni uyğunlaşmadan əlavə də məsələn bu arealdan yabanı olaraq götürüldü dərman bitkisi, digər arealda əkildi, becərildi, ora uyğunlaşdı. Bundan əlavə də həmin bitki orada yəni üstünlük, dözümlülük, yəni nümayiş etdirməlidir. Həmin fitosenozda digər növlərdə mübarizədə üstün olmalıdır. Dominantlıq yəni burada artıq çoxalmalıdır. Normal, yəni çoxalma qabiliyyəti olmalıdır.
Artıq yəni bunlar hamısı nəzərə alınır və bu proseslərin məcmuisi naturalizasiya prosesi adlandırılır. Yəni ki, artıq belə tənzimlənir. Yəni ümumi götürəndə bu da bitkilərin introduksiyasının bir bölməsidir, bir hissəsi. Burada introduksiya zamanı dərman bitkilərində əsasən nəzərdə tutulan nədir? Yəni burada biokütlə yox. Məsələn, bitkilərin biz qeyd edirik ki, introduksiyası zamanı hansı üsullardan istifadə etmək lazımdır? Aqrotexniki, aqrokimyəvi üsullardan və yaxud da ki, iki üsuldur. Genetik seleksiya üsulundan. Burada məhsuldarlıq dedikdə biz bitkinin biokütləsi deyil. Məsələn, boyu, hündürlüyü, ümumiyyətlə biokütləsi, biometrik ölçüləri nəzərdə tutulmur. Sadəcə olaraq biomorfoloji ölçüləri, sadəcə olaraq bitkinin tərkibində olan kimyəvi maddələrin, bioloji aktiv maddələrin, yəni taksasiyası, vəsfi, miqdarı nəzərdə tutulur ki, artıq yəni burada həmin introduksiya zamanı introdusentin, yəni xam mal kimi artıq üstünlüyü bu qaydada qiymətləndirilir. Buna da nəzarət etmək çox asandır. Həmin qeyd etdiyimiz farmakognostik üsullar ki var, istər makroskopik, istər mikroskopik, istər fitokimyəvi üsullardan nümunələr götürülür introduksiya olunan ərazilərdən və həmin nümunələr üzərində həmin analizlər aparılır. Yenə qeyd etdiyim kimi ex situ şəraitdə, məsələn, gətirildi, əkildi introdusent yabanı floradan və yaxud da ki, özünün arealından gətirildi, yeni areala əkildi, becərildi və burada onların daxilində olan mikroskopik diaqnostik xüsusiyyətlər müəyyənləşdirilir mikroskopik analizlərlə ki, artıq məsələn yerliklərin həcmi, lizigen, sxizogen xarakterli yerliklərin həcmi, hansı ki ifrazat yerlikləri var, endogen xarakterli və ilkin o Demək, bu baxımdan introduksiya prosesinin həyata keçirilməsi yəni mütləq tənzimlənməlidir. Qeyd etdiyimiz aqrotexniki, aqrokimyəvi üsullar, yəni orada torpağın həmin bitkiyə uyğunlaşması, edafik amillər, artıq torpaqda hansı gübrələnmə prosesləri aparılmalıdır, bu bitkiyə görə dəyişir, torpağa görə dəyişir, artıq bunlar aqrokimyəvi, aqrotexniki üsullardır. Genetik seleksiya üsulları artıq hibridlər, yəni həmin ərazinin edafik və oroqrafik xüsusiyyətlərinə uyğunlaşmaq üçün müəyyən hibridlərdən istifadə olunur ki, həmin hibridlər artıq o ərazidə müəyyən yəni uyğunlaşma, artıq yəni taksasiya baxımından müəyyən məhsuldarlıq yəni nümayiş etdirsin. Bu baxımdan həmin üsullardan istifadə olunur. Ümumiyyətlə götürəndə, məsələn, müəyyən həmin introduksiya zamanı biocoğrafi xüsusiyyətlər yəni nəzərdə tutulur. Bitkilərin həmin ərazinin özünün, məsələn, biocoğrafi xüsusiyyətləri, torpaq, edafik qeyd etdiyimiz kimi amillər. Artıq burada introduksiya, demək amillər və qeyd etdiyimiz həmin bitkilərin özünün coğrafi mənşəyi, hansı ki onlar introduksiya olunacaqdır, introdusentin özünün coğrafi mənşəyi. Yəni bunlar hamısı nəzərdə tutulur. Bunların arasında olan inteqral, yəni asıllıq artıq, yəni ki bir-birindən inteqral asırıq tənzimləndikdən sonra introduksiya prosesi həyata keçirilir. Demək, introduksiya prosesində
Respublikamız ərazisində qeyd etdim. İntroduksiya qeyd etdiyimiz kimi bizim respublikamız ərazisində ekoloji qruplaşmasına görə, məsələn, kserofit, mezofit qeyd etdik, hidrofil, higrofil növlər də var ki, yəni bunlarda introduksiya oluna bilər respublikamız ərazisində. Məsələn, qeyd etdiyimiz sarı suzan bağıdır, nüfar litium, tərkibində alkaloid var, nüfaridin. Oksigenli alkaloid, yəni çox alkaloid ilə zəngin dərman bitkisi, dərman bitkisi kimi introduksiya prosesi, Amazon Viktoriyasıdır. Yəni burada ancaq introdusentin toxuma və hüceyrə kultura səviyyəsində onların in vitro şəraitdə də yəni artıq bunların becərilməsi, introduksiya olunması mümkündür. Biz bildiyimiz kimi su bitkilərində vegetativ ümumiyyətlə, yəni toxuma hüceyrə səviyyəsində çoxalma daha üstünlük təşkil edir. Ona görə də yəni bunlar həmin bu mühitdə su bitkiləri artıq becərir. Su bitkilərinin özündə tərkibi glikozidlər, aşı maddələri, orqanik turşular, flavonoidlər, ümumiyyətlə bütün bioaktiv maddələrlə, minerallarla, yəni ki, zəngindir. Respublikamız ərazisində də su bataqlıq bitkilərini kifayət qədər introduksiya etmək üçün şərait var. Məsələn, su yoncasının özü introduksiya oluna bilər. Tərkibində taninlər var. Yəni hal-hazırda məsələn bu istifadə olunur mədə-bağırsaq sistemində, yəni antiseptik xüsusiyyətlərə malikdir. Su məsələn su zamba sümbülü bitkisi var ki, yəni bunlar introduksiya oluna bilər. Artıq yəni bu su bitkilərindən respublikamız ərazisində su şəraitində introdusent kimi istifadə etmək mümkündür. Su qırxbuğumudur, su bibəridir. Hə, su qırxbuğumu, su bibəri bitkisidir ki, artıq bunlarda məsələn su bibərinin tərkibində alkaloid var. Artıq bu alkaloidlər spazmolitik proseslərdə, sinir sistemi xəstəliklərində geniş istifadə olunur və məsələn hal-hazırda respublikamız ərazisində özünün təbii yayılma ərazisi Gəncə şəhərində, Gəncə çay ərazisində çox geniş təbii yayılma ərazisi var və introduksiya oluna bilər. İntroduksiya prosesinə asanlıqla cəlb olunan bitkidir, hidrofil bitkidir. Sonra fuksdur özü tərkibində A, B, C, D elementləri, mikro elementlər, yəni tərkibində üzv maddələr var ki, bunlarda xlorellanın özü bilirik ki, hal-hazırda yəni çox geniş, az, yəni ümumiyyətlə xərç kapital tələb edən bir növ kimi, hidrofil növ kimi, yəni introduksiya oluna bilər. Yəni tərkibində müxtəlif, məsələn, vitamin qrupları var, A, B, C, D, E vitamin qrupları var. Beyində qan dövranını tənzimlənməsində, yəni müsbət xüsusiyyəti həzm proseslərində, xərçəng xəstəliyində, ümumiyyətlə immuniteti çox güclənməsində bütün dünyada yəni istifadə olunan bir növdür ki, özünüz də görürsünüz, burada məsələn geniş introduksiya olunur. Yəni bizim respublikamız ərazisində də introduksiya imkanları genişdir. Yəni bu qaydada introduksiya olunur və artıq yəni ki istifadə olunur. Burada qeyd etdiyimiz kimi artıq yəni dərman bitkilərinin xammal, yəni dərman bitkilərinin xammal bazasının formalaşdırılması. İndi bilirik ki, biz qeyd etdik əvvəldəki respublikamızda münbit şərait var ki, artıq yəni həmin dərman bitkiləri introduksiya olunsun və orada onun bir bazası formalaşsın. Və Azərbaycanda, Azərbaycan Respublikası ərazisində təbii iqtisadi zonalar üzrə, yəni bölgülər aparılmışdır ki, hansı, məsələn, yəni həmin ərazilərdə artıq dərman bitkilərinin introduksiya prosesləri asanlıqla həyata keçirilə bilər və həmin ərazilərə adaptativ imkanları bu bitkilərin, yəni genişdir. Həmin, məsələn, bitkilərdə Gəncə Qazax ərazisində, məsələn, əzvəydi, nanədi, pişik otudu, ümumi götürüləndə, məsələn, razyanadı, gülünbahar bitkiləridir. Yəni, bu bitkilər artıq asanlıqla introduksiya oluna bilər, çoban yastığıdır, matrikariya. Yəni, bu bitkilər kalendula officinalisti, gülünbahar bitkisi, çoban yastığı artıq matrikariya. Yəni, bu bitkilər menta, nanə, pişik otu, valeriyan, officinalis,
Yəni bu bitkilər introduksiya oluna bilər və nəticə artıq bunlar qeyd etdiyimiz kimi Azərbaycan Respublikası ərazisində təbii iqtisadi zonalar üzrə aparılmış bölgülərdir və dəyərləndirilmiş ehtiyatşünaslar, sərbəstşünaslar, dərman bitkilərinin sərbəstşünaslığı tərəfindən artıq yəni bunlar təhlil olunaraq tam nəticə əldə olunmuşdur ki, bu ərazilər üzrə bu bitkilərin introduksiyası mümkündür. Məsələn, burada məsələn Şirvan iqtisadi zonası var ki, burada yenə məsələn müəyyən bitkilər var, yenə kalenduladır, indi orada sədo bitkisidir, yenə əzvaydır. Yəni müəyyən bitki qrupları var ki, bu həmin ərazidə artıq onların introduksiya prosesləri həyata keçirilə bilər. Sonra yenə bizdə Muğan, yəni Şirvan təbii iqtisadi zonasıdır. Yəni burada da müəyyən bitki qrupları var ki, artıq introduksiya, məsələn, boymadərən bitkisidir qeyd etdiyimiz kimi. Yəni orada müəyyən bitki qrupları var ki, onların introduksiyası həyata keçirilə bilir. Yenə dazı otu bitkisidir, çoban yastığı bitkisidir. Yəni bunlar artıq iqtisadi ərazilər üzrə, bölgülər üzrə aparılmış. Məsələn, Qarabağ dağlıq ərazisində xanım otudur, məsələn, kəcəvər bitkisidir, dəmirov otudur, məsələn, bənövşə bitkisidir, gülxətmi bitkisidir, sonra dağ tərxunudur. Yəni bu bitkilər artıq burada, məsələn, çoban yastığı özü, pişik otu özü, məsələn, orada lalə bitkisidir, artıq bunlar introduksiya oluna bilər. Adaçayı bitkisidir, Salvia officinalis. Artıq bunlar introduksiya olunur və müsbət nəticə yəni ki, etmək olar ki, burada yenə qeyd etdiyimiz kimi dərman bitkilərinin tərkibində olan bioaktiv maddələrə görə müsbət nəticələr. Yəni burada Milmuğan təbii iqtisadi zonasıdır. Yenə burada müəyyən bitkilər gördüyünüz kimi introduksiyası mümkündür. Artıq yəni müəyyən iqtisadi Quba iqtisadi zonasıdır, Şəki iqtisadi zonasıdır. Yəni bax burada gördüyünüz bitkilərdir, onların introduksiyası həyata keçirilir. Özünüz də yəni burada müşahidə edirsiniz. Artıq Lənkəran yəni iqtisadi zonasıdır. İndi bizə məlumdur ki, Lənkəranda əsasən sitrus bitkiləridir, məsələn çaydır, artıq məsələn bunlar introduksiya olunur və müsbət nəticə əldə olunur. Yəni burada ümumi götürəndə subtropik yəni bitkilər daha. Yəni bunlarla yanaşı yenə bu bitkilər məsələn bəzi ağaç növlü ümumi götürəndə hansı ki ağaç bitkiləri var, onlar da introduksiya. Məsələn, əzvay bitkisinin özü introduksiya oluna bilər və müsbət, yəni ki, dərman bitki xammalı kimi müsbət nəticə əldə edilir. Yəni gördüyünüz növlərdir. Artıq burada demək ərazilər. Bir də qeyd etdiyimiz kimi hidroponika şəraitində dərman bitkilərinin introduksiyası mümkündür. Hidroponika şəraitində dərman bitkilərinin introduksiyası ümumiyyətlə su mühitində, torpaqsız bir mühitdə onların becərilməsidir. Bu da ümumiyyətlə ta qədimdən yəni əhəmiyyətli bir yəni ki yanaşmadır. Yəni məşhur Babil bağlarında hansı ki faydalı bitkilər, yəni birbaşa hidroponika vasitəsilə becərilmişdi. Fironlar, yəni Misir fironları qədimdə yalnız hidroponik məsələn bitkilərə üstünlük vermiş, onların əhəmiyyətinə, faydalılığına daha yəni üstünlük verərək hidroponika şəraitində becərilən bitkilərlə yəni artıq onlar yəni qidalanmağa daha çox üstünlük vermişlər. Ona görə bu baxımdan da hidroponika şəraitində becərilən bitkilər yəni tərkibi minerallarla qidalandırılır, yəni torpaqsız bir mühitdə və geniş introduksiya oluna bilər dərman bitkiləri də. Burada gördüyünüz kimi məsələn dərman bitkiləri, məsələn zambaq özü yəni hidroponika şəraitində dərman bitkisi kimi ümumiyyətlə bir çox bitkilər yəni hidroponika şəraitində artıq introduksiya oluna bilir. İntroduksiya olunmuş hidroponika şəraitində meyvə, giləmeyvə, yəni ümumiyyətlə tərkibli dərman bitkiləri də introdusent kimi artıq yəni orada
becərilmə qabiliyyətinə malik. Bəzi indi bitkilər var ki, Azərbaycanda, məsələn, tropik bitkilər artıq Azərbaycanda onların becərilməsi mümkün olmur. Dərman bitkisi kimi onların artıq ehtiyatı və yaxud da istifadə etmək üçün onlar xaricdən respublikamıza gətirilir. Bəzi növlər də var ki, artıq məsələn ixrac idxal prosesinə görə, yəni ehtiyac var, onlar məsələn də artıq ixrac olunur respublikamız ərazisində. Yəni bunların ən çox ehtiyac olan burada növlər var ki, demək, əsasən dünya, məsələn, dərman bitki xammalı bazarında bizim respublikamız ərazisində bitən növlərə ehtiyac var ki, məsələn, burada gicitkənin özüdür, sonra dəvədabanı bitkisidir, qatır quyruğu bitkisidir, çoban yastığıdır, yəni burada gül xətmi bitkisidir. Yəni artıq bunların və sairə bir çox bitkilər var ki, dazı otu bitkisidir. Yəni bunların respublikamızdan artıq ixracına çox böyük ehtiyac var, tələbat var. Yəni bunlar geniş istifadə olunur. Yəni hansı ki bitkilər yəni respublikamız ərazisində də becərilmir, onlar da ixrac. Burada da yenə qeyd olunubdur. Yəni qeyd etdiyimiz kimi bəzi tropik bitkilərdir artıq bunlar, yəni respublikamıza gətirilir və istifadə olunur. İstifadə olunur. Sağ olun.